Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiyanın Belqorod vilayətinin Staraya Nildovka kəndində silah-sursat ambarında yanğın baş verib. Bu barədə vilayət qubernatoru Vyacheslav Gladkov özünün Telegram kanalında yazıb. Qubernator gecə saat 3:35-də partlayış səsini eşidildiyini, sonra daha 3 partlayışın baş verdiyini, səhər 6-da ambarda yanğının olması ilə bağlı məlumat aldığını yazıb. Qubernator dağıntı və əhali arasında zərər çəkənlərin olmadığını qeyd edir. Xatırladaq ki, Belqorod vilayəti Ukrayna ilə sərhəddə yerləşir.